Həyat yoldaşını çiyinində yola salan Azərbaycanlı xanımın hərəkəti hər kəsi kövrəldib. Biqasun xəbər Aza istinadən xəbər verir ki, Şərurun Ələklə kəndindən olan Narğun xanımın qardaşı və həyat yoldaşı vətən üçün canlarından keçib. Narğun xanımın qardaşı Elton Qəmbərli oktyobrun 24-də Şərur şəhərinin Şahidlər xiyabanında həyat yoldaşı Adil İbrahimli isə bu gün Bakı şəhərində dəfn olundu.